Xəbərimin YouTube kanalının daimi izləyiciləri, hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Əməkdar artist Bəhram Bağırzadə ona tənqid yazan izləyicilərinə xəbərdarlıq edib. Ajansaz Axşamaza istinadən xəbər verir ki, aktyor mənfi şərh yazanları qara siyahıya atacağını bildirib. Dostlar, mənim səhifəmdə yalnız pozitiv insanlar qalacaq. Əgər sən pozitivsənsə, xoş gəldin, qal, paylaş, gül, sev. Amma ki, kim ki mənfi enerji gətirir, kobud danışır və ya pis sözlər yazır, elə həmin an səhifədən uzaqlaşdırılacaq. Burada yalnız işıq, sevgi və yaxşı niyyətlər üçün yer var, deyə Bəhram Bağırzadə əlavə edib.